Hər vaxtınız xeyir, əziz izləyicilər, kanalımıza abunə olub like etməyi unutmayın. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhəri Xətai rayonu 8 Noyabr prospektində yerləşən yaşayış binasında uçqun baş verməsi və vətəndaşların köməyə ehtiyacı olması barədə məlumat daxil olub. Qaynar infonun Fövqəladə Hallar Nazirliyinin saytına istinadən verdiyi xəbərə görə dərhal Nazirliyin xüsusi riskli xilas etmə xidmətinin xilas edicilər qrupu hadisə yerinə cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, 2 mərtəbəli yaşayış binasının 2-ci mərtəbəsində ümumi dəhlizinin tavanının qismən uçması nəticəsində 3 mənzilin giriş qapısının qarşısı bağlanıb və nəticədə 4 nəfər vətəndaş köməksiz vəziyyətdə qalıb.